Tərtərin cəbhəyanı yaşayış məntəqələrindən olan Qaynaq, Qazyan və Qapanlı kəndlərinin qazlaşdırılması başa çatıb. Artıq 3 kənddə 700 ədək abonentə mavi yanacaq verilib. Bununla da rayonun 51 kəndindən 11-nin əhalisi təbii qazdan istifadə etmək imkanı qazanıb. Artıq bu kəndlərdə həm məişət, həm də istilik problemlərinə son qoyulub. Rayonun bütün yaşayış məntəqələrinin qazlaşdırılması isə 2013-cü ilə dək başa çatacaq. 3 kənddə 620 abonentə yeni qaz çəkilmişdir və fərdi qaydada həmin abonentlərin evlərinə qaz sayğacı və fərdi qaz tənzimləyiciləri quraşdırılmışdır və mətbəxə kimi dövlət vəsaiti hesabına qaz çəkilib əhalinin istifadəsinə təhvil verilmişdir. Beyləqanın Dünyamallar kəndində isə 1150 ailə ilk dəfə olaraq mavi yanacaqdan istifadə etməyə başlayıb. Beləliklə, ucqar kəndlərdə yaşayan qadınları nə his, nə tüstü, nə də evlərdəki qış qayğıları narahat edəcək. Əvvəlcə balonda qaz gətirirdik, işlədirdik, qutaranda maşına qoyurduq, aparırdıq, doldururduq, gətirirdik. Bu da xərc tələb edirdi. Amma indi evimizə gəlir qazımız. Qazın çəkilişinə bərabər ən çox evdə sevinən əlbəttə qadınlardır. Yəni, istədiyi vaxtı qazdan istifadə edə bilir. Maya qazı və boru kəmərləri ilə gəlir. Yəni, balon dəyişməyə ehtiyac olmur. Əvvəllər balon qutarırdıq, ya aparıb dəyişdirirdik, ya təzə balonu alırdıq. Amma indi asanlaşıb işimiz, mavi qaz evimizə gəlir. İstədiyimiz az yandırıb istifadə edə bilirik. Yaxın vaxtlarda isə daha 4 kənddə qazlaşdırma işi başa çatacaq. Hal-hazırda demək olar ki, bir rayon mərkəzidir, bir də Şəfəq qəsəbəsi. Orada qaz alır əhali, 3000 abonentimiz var. Demək, bu Dünyamallar kəndindən çıxandan sonra 7 demək, kəndə qaz çəkilir hal-hazırda. Demək, 4 kəndimiz noyabrın 1-nə nəzərə tutmuşuq ki, açılışı olsun. 2 aşıqlı kəndlər, aşıqlı 1, aşıqlı 2, Alnəzərli, bir də Orxa Alnəzərli kəndlərinə, demək, noyabrın 1-nə kimi qaz orada da təmin olunacaq. Yəni, bu qaydada onların sayğacları quraşdırılacaq, evlərində mavi yanacaq, yanacaq. Sonra Təzəkənd kəndi, Bolsulu kəndi, Eyvazallar kəndi. Bunları da yanvar ayının 1-nə nəzərə tutmuşuq ki, onlara təhvil verək. Yanvar ayında rayonun Borçunlu, Təzəkənd və Eyvazallar kəndlərində mavi yanacaqdan istifadə edən abonentlərin sayı 6000-ə çatacaq.